Müdafiə Nazirliyinin məlumatı ilə xəbər veririk ki, düşmənin 20-dən çox şəxsi heyəti, hərbi obyektləri darmadağın edilib. Düşmənə qarşı görülən sərt cəza tədbirləri nəticəsində iyulun 13-ü günün ikinci yarısında Ermənistan Silahlı Qüvvələrinin atəş mövqeləri, kəşfiyyat bölməsinin radiolaksiya stansiyası, hərbi avtomobil texnikası üçün saxlanç tank, zirehli transportör, 20 nəfərdən çox şəxsi heyət, tabor qərargahı və hərbi infrastrukturu bölmələrimizin dəqiq atəşi ilə darmadağın edilib. Qarşı tərəf itkilərini gizlətməklə ictimaiyyətini aldatmaqda hələ də davam edir.